Əmağa, çıx da bu hörmçək torundan gəl gidi yeməyini ye. Yox, Edilbər, gələ bilmərəm, gəti burada yiyim də, nə olar? Mən sən üçün arvadım maral döyləmi. Dedim, gəl evdə ye, demək, gəl evdə ye. Dedim, incimə də, marala söz vermişəm ki, mən burdan çıxa bilmərəm. Başa düşmədin, niyə? Bə, bilmirsən. Maral mənə qısqanır da. Külümü qoyum sən o başına. Bəxtəvər xaxın arvadlarına bax. Kişini salıblar tora, qoymurlar çıxmağa. Maqa, sən biraz qabaq yaxşıydın. Nə oldu sənə qəflətən? Ay, maral, şalvar geyinmə, dar geyinmə, bayara çıxma. Nə oldu sənə belə? Nəyi dizdirdilər, nəyi çizdirdilər? Sən birdən-birə arvaddan qorxan oldun. Bir dəqiqə, Dilbər, mən... Mən arvaddan qorxmuram, Edilbər. Mən prosta arvada hörmət eləyirəm. Uvacət eləyirəm arvadıma. Küllümü qoyum sən elə, bax o olmayan başıma. Niyə də, niyə? Uzanmısan burada? Arvadın da 2 həftədir Türkiyədə. Sırayət eləyir. Sırayət eləyir. Bəniyə o səni qısqanır? Sən onu qısqanmalısın. Ala, bax, ala, bax, səni yarıma. Deməli belə, bünlən, heç mən sənə nə yemək verənəm, nə paltarvı yuyanam, zəhmət çəksin, arvadın gələnə qədər də burdan çıxmayasın. Çıxsana. Baba, bu barmaqlarımı sağıb gözünü çıxardıram. Özünə. Bu nəyin agresiyasıdır, bu nəyin nervisidir belə? Biraz sabrımən ol da, Dilbər. Oydu, qadın qadına belə düşmən olarmış.